Milli Qida Agentliyi Marnioli bazarında yerləşən iki yeməkxanada götürülmüş qiymə nümunələrində eşək əti aşkar edib. 4 noyabr tarixində yayılan bəyanatda Milli Qida Agentliyi iki yeməkxanada eşək TNT-si aşkarlandığını bildirib. Laboratoriya tədqiqatı nəticəsində iki qida nümunəsində eşək TNT-sini müəyyən olunubdur. Eşək ətinin aşkarlandığı müəssisələr Sabir Çıldırlı və Famil Məhrova məxsusdur. Hər iki müəssisə Marnioli bazarı ərazisində yerləşir. Milli Qida Agentliyi nəzarət altında qeyd olunan qida məhsulları satışdan yığışdırılıbdır. Biznes operatorlarının istehsal prosesi dayandırılıb və materiallar sonraki tədbirlərin görülməsi üçün müvafiq qurumlara təhvil verilibdir. Sahibkarlardan biri Famil Məhrov Mar Radiosuna ictimai şərh verməkdən imtina etsə də yeməkxanasındakı ətin keyfiyyətinin əmin olduğunu bildirib. O ətin 100% inək əti olduğunu söyləyib və həqiqəti sübut etmək üçün nümunələrin laboratoriya yoxlanışını özünün də aparmaq niyyətində olduğunu qeyd edib. Agentlik tərəfindən aşkar edilmiş ikinci yeməkxanada da qiymədə eşək ətinin olması faktı təkzib edilir. Qeyd edək ki, Milli Qida Agentliyinin eşək əti aşkar etdiyi hər iki yeməkxana Marnioli bazarında fəaliyyət göstərir və əsasən kabab hazırlayır.